Tembellər adından da göründüyü kimi dünyanın ən tənbəl heyvanıdır. Tənbəllər bütün məməlilər arasında ən yavaş hərəkət edən heyvanlar kimi tanınırlar. Tənbəllər gündə 15-18 saat yatdığına görə ən çox yatan heyvanlar arasındadır. Qalan vaxt ərzində isə tutduqları ağac budaqlarını yeyib dəyişdirirlər. Onların çox yemədikləri və içmədikləri də məlumdur. Ona görə də təbiətə ən az zərər verən heyvanlar kimi tanınırlar. Tənbəllər iti pəncələri sayəsində budaqlarda tərs asılı vəziyyətdə yaşayırlar. Onlar yalnız ağacları dəyişdirmək və ya ifraz etmək üçün yerə enirlər. Həmişə tərs asıldığı üçün hətta daxili orqanlarının yeri də digər məməlilərdən fərqlidir. Həmçinin saçları da əks istiqamətdə uzanır. Kosta-Rikada tənbəllərin əsas ölüm səbəbi elektrik naqilləri və brakonyerlərdir. Tənbəllər ağaclarda yaşamağa uyğunlaşsalar da, yaxşı üzgüçüdülər. Onlar qısa, düz başlı, iri gözlü, qısa burunlu, uzun ayaqlı və kiçik qulaqlı heyvanlardır. Həm də uzunluğu 6-7 sm olan küt quyruğa sahibdilər. Bütövlükdə tənbəllərin bədənlərinin uzunluğu adətən 50 ilə 60 sm arasında olur. Boz qəhvəyi ləkələrə malikdir. Onların ömrü 30-40 ildir. Tənbəllərin xəzinin xüsusi funksiyaları var. Dəridən çıxan tüklər digər məməlilərinkindən əks istiqamətdə böyüyür. Əksər məməlilərdə tüklər ətrafa doğru uzanır. Lakin tənbəllər ayaqlarını bədənlərində yuxarı qaldıraraq çox vaxt keçirdikləri və aşağı sallanan zaman pis hava şəraitindən qorunmaq üçün saçları ətrafın əksinə uzanır. Tükləri alt-üst böyüdükləri üçün başı aşağı asılmış vəziyyətdə yağış suyunun da üzərlərindən axmasına imkan verirlər və onlardan ən az təsirlənirlər. Rütubətli şəraitdə xəziləri onları kamuflyajla təmin edən iki növ simbiotik siyanobakteriyaya sahibdir. Onların tükləri adətən tünd qəhvəyi olur. Lakin bəzi vəhşi tənbəllərin bu bakteriyalara görə kürklərində yaşıl çalar olur. Qalın, uzun tüklərinin altında onları qarışqalardan və ya kiçik ət yeyən canlılardan və suda olarkən ac balıqlardan qoruyan daha yumşaq bir xəz təbəqəsi var. Tənbəllərin pəncələri onların yeganə təbii müdafiəsi rolunu oynayır. Onların caynaqları insan ovçularını uzaqdan çəkindirir. Ağacdan aşağı sallanarkən də bu caynaqlar onlara çox kömək edir. Tənbəllərin aşkar müdafiəsizliyinə baxmayaraq, yırtıcılar onu tez ovlaya bilmirlər. Ona görə ki, tənbəllər ağaclarda yaxşı kamuflyaj olunur və çox yavaş hərəkət edərək diqqəti cəlb etmirlər. Onlar ən çox yerdə olarkən hücuma məruz qalır. Əksər hallarda yaquar tərəfindən ağaclarda olarkən də şikara çevrilir. Tənbəllərin əsas düşməni yaquarlar, harpi qartalları və insanlardır. Tənbəllər eyni çəkidə olan digər heyvanların yarısı qədər əzələ toxumasına malikdirlər. Onların yerdəki maksimal sürəti dəqiqədə 1,5 metrdir. Onlar adətən dəqiqədə 15-30 sm irəliləyirlər. Onlar yalnız təhlükə zamanı nadir hallarda qismən sürətlə, yəni dəqiqədə 4,5 metr hərəkət edə bilir. Lakin bunu edərkən enerjilərinin böyük bir hissəsini sərf edirlər. Bütün tənbəllər omnivordular.
Bəzi həşəratları, kiçik sürünənləri və leşləri yeyə bilirlər. Lakin onların əsas qidası əsasən qönçələr, budaqlar, yarpaqlar və sekropiya ağaclarıdır. Onların həyat formaları ağaclarda yaşamağa qeyri-adi şəkildə uyğunlaşmışdır. Enerji və qida dəyəri baxımından çox zəif olan və asanlıqla həzm oluna bilməyən yarpaqlar əsas qida mənbəyini təşkil edir. Yarpaqları həzm edən simbiotik bakteriyaların olduğu hissələrə bölünmüş çox böyük, ixtisaslaşmış, yavaş həzm olunan mədəsi var. Yaxşı qidalanan tənbəl heyvanın bədən çəkisinin 2/3-ni mədə və içindəkilər təşkil edir. Həzm prosesinin tamamlanması bir aya və ya daha çox vaxt çəkə bilər. Bununla belə, yarpaqlar çox az enerji verir və tənbəllər bu enerjini qənaətlə istifadə edir. Çox aşağı metabolizm və sürətinə görə aktiv olduqda bədən istiliyi 30-34 dərəcə təşkil edir. Təxminən həftədə bir dəfə sidiyə çıxmaq və defekasiya etmək üçün ağacdan yerə enirlər. Onların həzm sistemləri çox yavaş olduğundan ayda bir dəfə ifraz edə bilirlər. Çünki tənbəl heyvanın mədəsindəki qidanı həzm etməsi bir aya qədər çəkə bilir. Onların hamiləlik müddəti 6 aydır. Balalar demək olar ki, 5 həftəlik yaşına qədər analarından yapışaraq yaşayırlar. Onlar qismən xurma ağaclarının taclarında yuva qururlar. Burada xüsusilə kokoslarla kamuflyaj edilirlər. Yeni doğulmuş tənbəllər adətən analarının kürkünə dırmaşırlar. Lakin bəzən yerə düşürlər. Bala tənbəllər də çox güclü dırmaşa bilir və nadir hallarda yıxılaraq ölürlər. Bəzi hallarda ölümləri yıxılarkən baş vermir. Anaları onları sınaqdan keçirmək üçün kömək etmədiyindən yerdə yırtıcıların hücumuna məruz qalır. Dişilər adətən hər il bir bala dünyaya gətirirlər. Lakin bəzən tənbəllərin aşağı hərəkətliliyinə görə dişilərin erkək tapması bir ildən çox çəkə bilir. Onlar Cənubi və Mərkəzi Amerikanın tropik meşələrində yaşayırlar. Tənbəllər ekoloji cəhətdən olduqca təmiz canlılardır. Onlar ümumi enerji istehlakının demək olar ki, yarısına və bəzi ərazilərdə yerüstü məməllərin ümumi biomuna cavabdehdirlər. Onların 6 növü var və bu növlərdən birinin nəsli tükənmək üzrədir.